Salam dostlar. Bugünkü videoda sizinlə biraz menyu haqqında danışım. Central konsolu Tesla Model üçün menyusu haqqında. Tamamilə bir yeni bir şeydir. Başqa maşınlardan çox fərqlənir deyərdim. Deməli əsas ekran main ekran burada navigatordur. Hər zaman demək olar bu navigator olur burada. Görsəniz sənə məsafəniz adı. Navigatorun üstündən əlavə nə bilim seçə bilərsən zənglər, məsələn kalendar, sinxronizasiya gedir telefonla, məsələn kamera, arxa kamera gedə-gedə arxanı görmək üçündür. Yəni kör hissəni tamamilə aradan qaldırır problemi. Sonra burada var enerji, məsələn maşın nə qədər enerji sərf edir yola, əgər yola gedirsənsə tripi əlavə edirsən. O sənə göstərir ki, nə qədər enerjin sən həqiqətən var, yəni. Bu da belə. Sonra buradan charging də göstərir ki, maşının nə qədər zəryadkası var hal-hazırda. Bunu faizlə də göstərə eləmək olur. Bir də ki, aidi mile olaraq mən aidi mile sərf xoşum gəlir deyə aidi mile istifadə edirəm. Deməli, sonra nə var burada? Burada məsəl üçün set limit eləmək olur. Set limit eləyəndə göstərir ki, daily var, gündəlik, yəni istifadə edirsən maşını. Daily-da məsləhət görür ki, Tesla 90%-lıq qoyasan, 90%-da məndə hardasa 225 mil eləyir də. İndi onu 1.6-ya vurub özünüz hesabla bilərsiniz kilometrlə. Trip isə full eləyəndə isə tripdir, yəni 100% maşında olur. Yəni məsləhət deyil 100% eləməyə, ona görə 90% saxlayırıq. Bu da çox asandır, yəni easy bir şeydir. Buradan məsəl üçün charge portu açmaq olur. İndi buradan sizə göstərəcəm necə baş verir. Həmin bu knopkaya basırıq və göstərirəm arxadan. Görürsünüz, yəni güzgüdən açıldı charge port. Bu özünüz avtomatik bağlanır və yaxud da yenə də buradan knopkanı basıb bağlamaq olur. Yəni çox asandır, easy-dir. Sonra burada var web, məsələn, girib kinoya baxa bilərsən, nə bilim, yəni Tesla'nın saytına girmək olar buradan. Hər yerə də, yəni maşın 24 saat məndə internetə qoşulu olduğundan, sizə görsədim sizə, Tesla.com-a girdik, məsələn, açılır səhifə. Bir şey, maşın məsəlçində, yəni hər şey gəlir. Yəni bildiyimiz bu planşet kimi şeydir, həqiqətən deyilə planşetdir, böyüdür, özü çox rahat da yəni, idarə olunur. Ona səbəbin çox da oxşayır, belə deyim, iOS-ə, yəni Apple-ın produksiyasına oxşayır çox vaxtda. Çünki hal-hazırda Tesla-nın software-ini, yəni proqramistlərinin başında gələn adam iPhone 5-i buraxan adamdır. Yəni iPhone 5-in software-ini, proqramını yazan adamdır. O da Tesla ilə işləyir kontraktı olaraq. Və bu insan ona görə çox adamlar biraz əziz gəlir. Yəni baxırsan ki, çox oxşayır. Yəni şeriflər, idarə sistemi zadı çox oxşayır Tesla-ya. Üzr istəyirəm, Apple-a, belə deyək. Burada ən sevdiyim nələr var, məsələn, entertainment-dir. Burada Netflix var, Hulu var, YouTube var, Twitch, Tesla Tutorials. Buraya girəndən sonra burada gəlir oyunlardır, cürbəcür. Maşın sürə-sürə əlbəttə olmaz, park alanda oynamaq olar, məsələn, şeyiz var. Online oyunlar çox var burada. Məsələn, maşını zərətqəyə qoyanda mən sevirəm ki, girirəm, məsələn, çox var burada Netflix-də. Açıram Netflix-i və buradan kinolara baxıram. Ləzzət edir mənə, xoş deyirəm bilənçinə. Və yaxud da ki, YouTube-dan da birbaşa telefonundan YouTube-a qoşulmaq da olur. Yəni istəyəndə YouTube açırıq YouTube-i, qoy açılsın görək. Hal-hazırda belə gez açılır. Əslində tez açılır. Bu çoxdan da sadəcə olaraq istifadə eləmirəm YouTube-u. O da ondan ola bilər. Və yaxud da ki, dünlə məndə gəldi tezəliyicə
ödənişini elədim. Deməli, okey, buradan da çıxaq, davam edək, fikrimiz yayınmasın. Bu, deməli, bir ay başlandı, elə bil, martın 3 almışam da bu maşını. Qədər, yəni kim izləyirsə bilir. Martın 3 aldım, mart aprelin 3-ü, aprelin 4-ü 10 dollar ödədim ki, bu maşında elə bir ki karaoke var burada. Məsəl üçün müzika giririk. Özün streamingləri var, bir də karaoke-si var. Məsəl üçün karaoke-yə qoşulub maşın gedə-gedə hətta karaoke-də istifadə eləmək olur, mahnılar oxumaq olur, çox ləzzət edir. Əladır. Streaming var, sonra burada radiosu var özünün. Məsəl üçün, telefona qoşulur burada avtomatik olaraq, streaming var, yəni də deyirəm. Burada seçə bilirsən, ürün istədiyin mahnıları əlavə eləmək olur. Karaoke dediyim, Spotify var, kimin akkauntu Spotify varsa qoşula bilir. TuneIn, o da eyni cür broadcastlar eləmək olur burada. Top podcast var. Məsələn, mən xoş deyirəm, axır vaxtlar 70-ci ildən Azərbaycan musiqilərinə qulaq asıram, Rəşid Behbudov və ya buradan idarə eləmək olur, hamısı balansirovka eləmək olur, options seçə bilirsən hamısını. Çox nastroykası var, çox genişdir, yəni bunun hamısını danışmayacağım, çünki danışsam uzun vaxt aparıcı. Bu klimat kontroludur, ən sevdiyim şeydir maşının klimat kontrolu, dəhşət bir şeydir, yəni. Ancaq Tesla'lara olan klimat kontrolu var, sırf bunların özünündür, yəni başqa heç yerdə görənməsəm. Mən də buradan avtomata qoşmuşam. Özü avtomatik idarə edir, 70-ə qoymuşam, bayırda isti olduğuna görə hava. Deməli, buradan hava patokunu idarə edə bilirsən. Məsələn, istəyirsən üzvə vursun, üzvə vurucu, aşağı birə sinə və yuxarı. Məsəl üçün, yanlara bölə bilirsən ki, düz üzvə vurmasın, yanlara vursun. Buradan, məsələn, belə deyək, tutaq ki, sink edirsən. İki tərəfli klimat kontrol olur. Hər kəs öz klimat kontrolunu idarə edə bilir. Bu da çox maraqlıdır. Yəni, açıq ləzzət edir. Sonra burada var ən vaciblərindən biri. Məsəl üçün, 10 eləyəndə bunu, bu burada görsədir, deyir, climate will stay on after you leave. Maşından çıxdığın zaman, tutaq ki, bayırda deyir ki, çox güclü isti var və ya soğuk isti var, soğuqdur hava. Bunu on edirsən, maşının zərətqəsi 20%-ə düşənəcən, bu özü idarə edir hamısını ki, maşının temperaturunu normal vəziyyətdə saxlayır. Dog modu var burada. Dog modu nədir? Burada yenə yazısın, görsədim. Dog modudur ki, əgər maşında burada Amerikada, məsəl üçün, bəlkə də çox ölkələrdə də var, restoranlara, dükanlara, harasa getmək istəyirsənsə marketə itlə girmək olmaz. Ona görə çoxu maşını iti maşında saxlayır. Bu da problem əmələ gətirir bir az cəmaat üçün ki, necə əmələ gətirir? Əgər Miami-dir, Kaliforniya isti bir yer isə, yay vaxtıdırsa, maşın çox olur. Hətta uşaqlar, məsəl üçün, heyvan belə maşının içində boğula bilər. Ona görə məsləhət görülür ki, bu dog rejimindən istifadə edir hamı. Bunun üçün, özür istəyirəm, maşının zərətqəsi 20%-ə düşənəcən, hətta ki, burada necədir? Climate and screen will stay after. Hə, çıxdığın zaman bu dog rejimdə temperaturu özün qoşursan, maşında ekranda polnu belə ekranda görsədir ki, mənim maşının temperaturu bu qədərdir və mənim yəsim birazdan gələcək. Mən bunu belə ekranda verir ki, çünki çox vaxt cəmaat gəlir, yaxınlaşır, polis çağırır ya ekranı, şişəni, maşının pəncərəsini qırırlar ki, iti xilas eləmək üçün. Buna da ehtiyac, bu rol problemi aradan qaldırır. Camp mod var. Məsələn, camp modda o deməkdir ki, tutaq ki, çox mod alıb indi hal-hazırda, trend alınır ki, cəmat kemping eləyir bu maşınla. Model 3-lə, Model S və Model X-lərlə, Model Y də artıq çıxıb. Deməli, maşın tamamilə elektrik olduğu üçün ses zadı yoxdur maşında. Motorun səsini hiss eləmirsən, eşitmirsən, çox sakit maşındır. Və camp modu eləyəndə istədiyin temperaturu qoyursan, maşın başlayır sənin istədiyin vəziyyətdə maşını istədiyin temperaturda saxlamağa. Yəni, çox gözəl bir şeydir. Açıq hələ istifadə eləməmişəm. Yaxınlarda qismət olarsa, havalar biraz düzəlsin. Hələ də soğuqdur havalar. Bugün düzdə 17 dərəcə deyiblər. Bugün ayın, qıstaki, aprelin 6-sıdır burada. Amerika Massachusetts ştatından sizi salamlayıram bir daha deyim.
deməli, gəlir əsas məsələlərdən biri. Bunlar yəqin ki, bilirsiniz, iki tərəfli sidenləri qızdırmaq olur burada. Ancaq qızdırmaqdır bu maşınlarda. Soğutmaq yoxdur. Ancaq qızdırmaqdır. Bu deməli, arxa bu qabaq şüşəni temperaturunu yəni qızdırıb soğudur. Bu da arxanı. Buradan da ki, səsi idarə edirik. Yəni belə də idarə eləmək olur. Bu easy-dir. Belə də çətin deyil. Deməli, bu nə göstərir bizə? Gəli, əsas məsələlərdən birinə. Bu göstərir o ki, normal qaydada. Bu canlı xəritəsidir. Bu göstərir yoldakı trafiki. Yəni bu trafiki canlı olur. Hər 10 dəqiqədən bir update eləyir. Bu isə superchargerları. Mənim ətrafımda olan nə qədər supercharger varsa, o burada hamısını göstərir. Və burada da ekranda göstərir ki, hansının nə qədər zanitdir, yoxsa zanitdir. Ən yaxını məsələn budur. Lüminister mənə. Məsəl üçün yazır ki, 150 kW-lıqdır. 8 dənədən 7-si boşdur. Yəni biri hal-hazırda zabitidir. 1 kW saatinə 25 sent yazır bu. Və artıq qalandan sonra dəqiqəsində 1 dollar əlavə başlayır çarj eləməyə. Və göstərir ki, tualet var, nə bilim, yemək, kafe yeri var, dükan var, Wi-Fi var. Yəni bunu qoşursam, məsələn, basanda ora gedəcək bu. Çox gözəl yəni ediblər hər şeyi. Məsələn, hansısa bir uzaq səfərə gedəndə də sənə göstərir ki, yol üzərində nələr var, nələr yoxdur, nə qədər maşın vəziyyətə qədər saxlayacaqsan. Çox asandır, yenə də deyirəm. Gəldi əsas məsələyə. Əsas menyu. Quick Controls da gəlir, nə? Exterior Light. Məsələn, mən də avtomata qoymuşam, hava qaralanda exterior maşının öz işıqları idarə olunur avtomatik olaraq. Burada, məsəl üçün, güzgüləri idarə edirəm bu ilə. Məsəl üçün, bunu bastığım zaman, məsəl üçün, deyir ki, Lift. Lift-i də bax, o rulun üstündə belənsinə knopkalar var. Cəmsi 2 dənə də bu knopka. Mən o ilə belə idarə eləmək olur, yorsuz dönür, sağa, sola, belənsinə. Eyni şey də ki, right-da, sağ tərəfdə də elə belənsinə idarə olunur. Bunları da idarə eləmək nədir? Yəni, bunları məsələn, avtoya qoyursan, mən özüm avtoya qoşmuşam. Qoşmayanda özü bağlanmır. Yəni, avtoda avtomatik özü bağlanır deyə çox yaxşıdır. Eyni şey də rula aiddir. Məsələn, rula qoşursan və idarə edirsən, rula qaldırırsan, düşürsən, qaldırırsan, bu bilənsən. Özü idarə olunur bu knopkalarla. Gəldi. Mən də easy modda olduğuma görə easy modda qoymuşam ki, mənim maşından düşməyə, onu sonra indi açıqlayacağım. Çox easy-dir, rahat olur. Fold. Foldu eləyəndə güzgülər avtomatik bağlanır. Sonra burdan Windows-u arxa şüşələri, məsələn, qabaq şüşələri avtomatik bağlaya bilirsən ki, məsələn, uşaqlar açıb bağlaya bilməsinlər. Bu da ki, displeyin rənginin idarə eləməsidir. Mən də avtoya qoymuşam bunu. Bu Quick Controls, yəni tez lazım olan ən çox şeylərdən biridir. Light-a keçirir işıqlara, yenə eyni şeydir. Quick Controls-da gələn exterior light burada da var. Exterior gəlir. Interior gəlir, məsələn, dome lights, interior, avtoya qoyuruq bunu da. Auto beam, bunu da qoymuşam, hit lights after exit. Yəni çıxandan sonra bu açıqca bir harca 30 saniyə dayanır ışıqları. O da ki, zərətqanı biraz idarə eləmək üçün qoymuşam ki, çıxan kimi, qapını mən park eləyən kimi ışıqlar sönsün öz-özünə. Bu glove box-dır, yəni bardaç yoxdur, buradan açılır. Yəni özün knopkasız da heç nəyi yoxdur burada. Hədə və o zaman buradan açmalısan. Beləncinə. Gəldi locksa. Yəni açardı burada. Bu mənim telefonum qoşulur. Maşının iki cür açarı var. Yəni də göstərəcəm sizə. O birisi kaşlyakumdadır. Kart şəklində olur o. Bir də ki, telefondan qoşulur. Mən əsas telefondakini istifadə edirəm. O birisini heç istifadə eləmirəm. Ehtiyac yoxdur çünki. Bu da belə bir an açardı. Tesla'nın açarıdır. Bunun haqqında Adyen'le bir dənə video çəkəcəm inşallah. Ətraflı olaraq açar haqqında gələcək vaxtlarda qismət olsa əgər. Gəldi bura Windows Lock, yenə də burada var. Child Lock, yəni uşaqlar üçün ki, lock edirsən ki, aça bilməsin qapını. Unlock on park, lock confirmation sound. Burada hamısını çox şey idarə eləmək olur. Display-ə gəldik. Display mode, yenə də bunu avtoya qoymuşam. Gecənlikdə ekran qaralır, böyle night olur.
gündüz de bildiğimiz ki. Salam eləyir dostlar. Keçirik language'a. Language bölümündə dillərdir. Məsəl üçün, Rus dili, Türk dili yoxdur burada. Danimarka'da, Almandır. Yani gördüyünüz kimi. Navigation'da 3 tane dildir vabşi. Gördüyünüz kimi. Saat formatıdır. 12 saatlik, 24 saatlik bildiyimiz kimi. Enerji dediğimiz kimi. Distansiya, məsəl üçün, mən də qoymuşam, 9 mile kimi görsədir də burada. İndi bunu değişirəm enerjiyə. Görsədir ki, maşın 37% zərətqası var. Kilometrlə eləmək olur, mile ilə eləmək olur. Temperaturla eləmək olur yenə də, məsəl üçün, Celsius, Fahrenheit. Mənə Fahrenheit rahatdır Amerika'da olduğuma görə. Amma Azərbaycanda yaşayanlar, məsəl üçün, Celsius şey, baxa bilər ki, 14 dərəcə bu dəqiqə bayırda istilik var. Bu da təkərin bardır, PCI'dir. Gəlirik driving, ən vacib məsələlərdən biri. Nə? Deməli, accelerating, yəni qaz. Chill var, standart var. Standartda maşın daha sürətlidir. Bu standart range plus olduğuna görə, bunlarda performansda burada sport da gəlir əlavə olaraq. Bir dənə də sport gəlir, o daha sürətli olur. Chill rejimində elə bir ki, maşın neyə deyim, yəni yerindən biraz revoku biraz zəif götürür. Çünki chill rejimidir, onda da zərətqəyi biraz qanir. Mən açıq onu istifadə eləmirəm, bəyənmirəm. Standart yaxşıdır. Steering mode, dostlar, steering mode var burada, rulun yəni ağırlığını nəzərə almaq üçün. Məsələn, mən komfort seçmişəm, oyla belə yenə də razı deyiləm açıq bu Tesla rulundan. Mənim üçün çox ağırdır, çünki məndə Toyota Camry var 2015-ci ilə. Oyla müqayisə eləyəndə bu çox ağır gəlir mənə. Standartı sporta keçirdiyində vapşı ağırlaşır. Regeneration braking, onu da deyim ki, bu ağırlığı rulun. Məncə, biraz sportivin olduğundandır və Afterpilot'un nastorikalarından da çox şahsıdır. Bundan sonraki ora keçəcəm o sayfayı, orada göstərirəm sizə. Deməli, regeneration brake də nədir? Low qoyanda bu maşında mən sırf hal-hazırda ancaq qazıdan istifadə edirəm. Yəni, tormuzu çox nadir hallarda istifadə olunur. Ancaq qazı basıram. Qazı bıraxanda maşın özü deyanır. Yəni, tormuz deyirəməli başlayır. Hiss edirsəm, hiss elətdirir ki, qazı bıraxsan, bir pedaldan istifadə olunur. Ona görə bunun brake sistemləri, tormozuna naqlatqalar, diskləri, zatları 250 mindən bir zat cəmat değişir. Yəni, ehtiyac yoxdur bunu tez-tez değişməyə, belə deyərdim. Loya qoyanda da, məsəl üçün, tezə alanda bu maşının çoxu biraz çətinlik, əziyyət çəkir bunda. Ona görə çox bəzarı loya qoyur ki, ehtiyac yoxdur, yəni özü deyənməsin. Adi maşındakı kimi istifadə edə biləsən. Stopping mod da, məsəl üçün, mən holda qoymuşam. Hold nədir? Yəni, maşın məsəl üçün, stopda deyanında, qırmızıda deyanında stop eləyən, maşın özü deyanır, holda keçir. Yəni, sən daha ayağı tormozda basmağa ehtiyac yoxdur. Ayağı bıraxsan tormozdan, maşın deyanır. Sonra bir dənə qazı bassan, tezdən başlayır gedməyə. Onu da yenə də burada creep eləyə bilərsən. Qış modunda, qarda olanda, məsəl üçün, o risk özü tormozlamayacaq onda, yəni özünü idarə edəcəksən. Slip start da sırf qara aiddir, snow yazıb burada qeyd eləyib. Bunu ki, used to help free vehicle. Əgər deyir, maşın deyir, qarda məsəl üçün ilişib qalıb çıxarda bilmirsən, əziyyət çəkirsən, bu slip starta keçirdirsən, ondan sonra başlayır bu asta-asta çıxardmağa səni vəziyyətdən kömək edir. Okey, gəldi əsas məsələlərdən birinə. Afterpilot'a mənim ən sevdiyim məsələ, əsas maşını da ona görə almışam, belə deyim də. Cruise follow distance, bu çox maşınlarda var. Məsəl üçün, burada qoya bilirsən 2, 3, 4, 5, 6, 7 maşına qədər qoya bilirsən. Mənə 2 yaxşıdır, sərf edir, ona görə daha 3 qoyaq, 3 yaxşıdır. Autosteer beta-dır bu, amma davam edir, yəni əla özünü göstərir, superdir. Speed limit warning, mən display qoymuşam, amma çayım da eləmək olar. Onda uca özü götürüb atıcaysan. Line-dan keçəndə tutub atırsan. Gəl bura gəlim. Ara gəlsən. Deməli, speed limit. Full safe driving visualization da. Onu indi birazdan gedəndə görürəm. Qırağda qırmızı ışığı, yaşılı, zibil yeşiyini, maşınların hamısını maşına görə. Avtobusa avtobus, pick-upsa pick-up. Onu eləncəni görsədir burada hamısını. Qaydasında. Deməli, speed limit warning display dedim. Onu speed limit mən qoymuşam. Relative. Məsəl üçün 0.5 qoymuşam. Bu nə deməkdir? Tutaq ki, yolun sürət limit yolda 35-dirsə,
Mən 40-la gedəcəm. O 40-dan avtopilotda getdiyim zaman 40-dan yuxarı qoymayacağam mən getməyə. O eləmək üçün burdan oca əlavə nastroykalar var. Əlinə idarə eləmək olur da qaldırıb sala bilirsən. Amma o əla şeydir ki, speed limiti qoymursan çox keçməyə. Çünki polisə, radara zada düşməyə bilərsən də. Çox gözəl bir şeydir. Onu burdan oca özün idarə edirsən. 0-5 mən qoymuşam. Adam var 10 qoyur. Yəni highway-ə görə dəyişilir də. Forward collision warning. Bunu da medium qoymuşam. Açığa hələ dəqiq yaxşı bilmirəm bu nəyi idarə edir də maşında. Xəttə gətirməkdir, warning-ə qoymuşam. Assist var. Assistə basırsan götürüb atır səni maşına xəttə. Bax burada hamısı informasiya var. Gətirib atır səni xəttə. Deməli bunlar ucuyu hamısı mən qoşmuşam. Blind spot-dır. Məsələn, bir də görsən qaranlıqdır, yağışdır, görmürsən yandakı maşını. Navigatordan istifadə edirsən. Onda məsəl üçün pavorotniki yandırıb dönmək istəyəndə bu sənə deyir ki, maşın ki təhlükə var da, yəni dönməyinə. Qırmızı şəkildə belə burada göstərir ekranda ki, o yandakı maşını zədə verə bilərsən. Yəni çox əla şeydir. Avtomatik emergency braking var. Özü dayanır. Yəni olub 2 dəfə məni həqiqətən xilas eləyib də maşın bu. Bir nəfər olub şəhərdə Boston-dan tam da sürəndə yaşıl ışıqda dayanmışam və bir dənə də oğlan keçir yolu. Orada da pişxod yoxdur, yəni yol keçmək yolu yoxdur. Mən yol da yaşıldır. Svetofor da yaşıl mənə yanır. Sadəcə qabaqda trafik olduğuna görə maşınlar dayanmışdı. Mən elə bir ki gözləyirdim ki maşınlar geçsin, sonra gedim də yəni. Və bu oğlan da qulağında naushnik heç nəyə baxmadan gəl keç qabağımda. Mən də görmürəm bunu. Yəni ayağım da qazda. Qabağa yol boşaldı, qabağa gedəndə biliyordum maşın stop elədi. Burada promo adamın işarəsi çıxdı, stop yazdı ki, yəni təhlükətdə deyən ki. Maşın özü saxladı açıq, mən saxlamadım. Amma tez reaksiya verdi, çox gözəl yəni o baxımdan əla işləyir. Gəldi navigation-a. Məsələn, burada automatic navigation-dir. Trip planner. Stopları qoyur charging station-lara. Çox gözəl bir şeydir. Online routing. Bu hər 10 dəqiqədən bir online danılar şey, mən 5 elədim indi hal-hazırda. Pullu yollardır, buradan idarə eləmək olur ki, pullu yolla aparsın, aparmasın hamısını. Bu da hamısı easy-dir, yəni çox asandır, yəni elə bir çətinlik bir şey yoxdur. Safety, security-dir, burada emergency, elə bir rutinlar tormozdur da bu. Bundan idarə eləmək olur. Maşını buradan özün söndürə bilirsən. Amma maşın heç vaxt sönmür, yəni yalan söhbətdir. Yazırız ki, sönür, amma maşın heç vaxt sönmür. Çünki 24 saat internetə qoşulu olduğuna görə bunu ancaq uzaq səfərlərə zada gedəndə istifadə eləmək lazımdır ki, məsələn, parkinqə qoyursan, çox enerji itirməsin maşın. Çünki bunun altında batareykasının həm isitmə, həm soğutma sistemi var. Əgər maşın məsəl üçün qışdır, soğuqdur, məndə hal-hazırda qapalı parkinq yoxdur, ona görə mən məcburam bayırda saxlayım maşını. İnşallah yaydan sonra qismət olsa qaraj həll edəcəm, qaraj işini həll eləməyə çalışacağam. Deməli maşın əgər qışda bayırda çox dayanıbsa, bildiyimiz kimi batareyanı xoşlamır soğuğu, batareyalar soğuğu xoşlamır. Ona görə başlayır enerji getirməyə və batareyka ziyan görməsin deyə maşın avtomatik, əgər hava soğuqdursa onu isidir. Batareykaların arasından xəttlər gedir. Elə bir ki, necə başa salım, bu... Elə bir ki, xırda turbalar gedir oradan. Və o turba, iki dənə hər batareykanın arasından iki dənə turba xəttləri gedir. Line xətt olaraq keçir. Onların arasında iki dənə turba. Biri soğutmadır, biri isitmədir. Yəni, qışda əgər batareya çox istidirsə soğudur. Yayda da ki, məsəl üçün, isti yerlərdə çox isti olanda da başlayır soğutmağa. Yəni, batareykanın isitmə soğutma sistemi bu Tesla Model 3-lərdə o problem yoxdur. Məsələn, tezə Nissan Leaf-lər çıxdı 2018-2010, tezədir ya bu faktiki. Yəni, ən axırıncı çıxan tezə elektron Nissan Leaf-lərin belə, onların nə isitməsi var, nə soğutması, ona görə böyük problemlər yaşayırlar, onu sürənlər qışda və ya yayda. Bunda o problem yoxdur. Model S-lərin o 2012-də buraxılan ilk tezə Model S-lərdə də isitmə problemi olurdu. Məsələn, çox sürəndə maşın qızırdı, görsədirdi ki, batareyka ucu qızıb, yəni biraz istirahat verir maşına. Bunda o problem də yoxdur. Yəni, Allah şükür, Model 3, yəni hələ ki
tüfü tüfü göz değmesin yani. İdeal maşın kimi görsənir hal-hazırda. Speed limit koymuşam 80'da, 80'dan yuxarı gedəndə yani şey eləsin bu. Bunda radiosis kontrol kimi pin kod koyursan ki, məsələn övladı var, kiməsə dostu var maşını verəndə maşın anasını ağladmasınlar bir sözlə. Center modda dediğim kimi burada işarəsi var. Görə bilirsiniz yoxsa yox, kameradır. Maşının 8 dənə kamerası var inşallah. Göstərəcəm onu da. Yanlarında, arxasında, hər yerində. Qabağda deməli burada 3 dənə kamerası var. Bir dənə salonun içindədir. Burada görürsüz yoxsa yox. Və qapıların hərəsində, qapı açılan yerdə hərəsində 2 dənə kamera var hər tərəfdə. Bir dənə orada, bir dənə burada. Və əsas passenger qapı ilə kırılağın arasında da orada da hərəsində bir dənə kamera var, 2 dənə orada, 2, 2, 4, 3 dənə burada dediyim kimi, 7, bir dənə də arxada kamerası var, arxanı gözlədən 8. Yəni center mod qoşulu olduğu vaxtda maşın 7-24 çəkiliş edir və mənim burada hal-hazırda göstərdim sizə, görürsünüz flash kart var orada. O flash kart da yaddaşda saxlayır. Əgər mən də hal-hazırda bir dənə bu işarəni basandan sonra məsələn bir dənə belə bastım. Görürsünüz bu saxrant edir. Hardasa burada saxrant edir. Bir dəqiqə saxrant edir bütün görüntüləri. Çox gözəldir. Razıyam yəni. O şeylərdə. Yəni maşın çox təhlükəsizdir. Yəni oğramaq söhbəti. Həm də ki təhlükəsiz deyəndə də ki bu maşın Avropanın da və Amerikanın da bütün crash testlərindən 5 ulduz alıb. Yəni çox nadir hallarda elə maşınlar var ki, hər crash testdən, avariyalardan 5 ulduz alır. Deməli, harada qalmışdıq? Dashcam, dediyim kimi center mod, dashcam. Bu da nə deməkdir? Dashcam save clips on tor signala basdığım zaman bu özü avtomatik saxrant edir. Yəni yolda məsəl üçün nəsə bir hadisə baş verdi, kimsə mənim maşımı vurdu ya təhlükəli situasiyadır. Mən burada ehtiyac yoxdur əli vurub basmağa. Bir dənə qaza basıram, signala basıram və maşın 10 dəqiqə əvvəlcədən yazılan bütün hər şeyləri başlayır şey eləməyə, rekord eləməyə. Çox yəni asandır. Sonra park asisti var öz yerində. Bunlar hamısını qoşulu qoymuşam. Security alarmı da var. O da qoşuludur. Yəni bu da nəyə göstərir? Cabin overheat protection. Əgər deyir maşın 105 dərəcə Fahrenheit-də, yəni çox isti durur, 35-40 dərəcə istilikdə 12 saatdan çox dayanarsa, başlayır onu soyutmağa. Ki salona ziyan dəyməsin maşına. Və gördüyümüz kimi mobil access var, LTE interneti burada özünün. Yəni Wi-Fi-ya qoşulur, Bluetooth, hər şey var burada özünün. Okey, gəlik servisa. Servisdə nədir? Bunu basanda Viper Service moda şüşə silgəciləri qabağa gəlir ki, onu rahat dəyişə bilərsən. Çünki görürsüz çox aşağıda yerləşir. Əllə onu çıxartmaq biraz çətindir. Sonra servisə gedəndə məsəl üçün bunun faralarında nəsə nastroyka zadı lazımdırsa, bunu hamısını servis modda eləyirlər Tesla'nın əməkdaşları idarə edirlər maşını. Software-də dediyim kimi bu maşın ayda 2 dəfə, hər ayda 2 dəfə minimum update gəlir maşına hal-hazırda. 2937 mil sürmüşəm gördüyünüz kimi. Ən axırıncı update-dir burada. Yəni, elə bir şey yoxdur. Yəni, çox asandır. Gəlir indi nəyə? Tesla'nın o biri tərəfinə. Belə bir şeylər var bunların. Gülməli. Məsələn. Xoş deyirəm, biraz cəmaatla məzələnməyə. Belə bir səslər çıxardıq. Üzürlü sayın. Bu bir şəkildə çıxır. Buradan qoya bilirsən ki, məsəl üçün, turn signal yananda o səsi versin. Belə. Gülməlidir. Məzəli şeyləri var çox. Sonra məsələn burada
Belə bir tane modu var, gözəl. Bunu qoşanda istiliyi başlayır gəlməyə maşından havası da. Və gözəl romantik. İndi bir tane də basanda mahnı gəlir. Yəni beləncinə çox qoymayaq. Sonra YouTube blok eləyəcək videonu mahnıya görə. Okey, burada başqa ho-ho var. Ho-ho eləndə maşından başlayır mahnı səsi gəlməyə. Başka ne var dostlar, bunu da göstereyim size. Burada mesela yazı yazabiliriz. X0'lı koyabilirsin. Böyle bir şeyler var. Çok easy'dir, rahat. Neyse yazı yazıp bir şeyler edebilirsin. Sonra More Campbell. Bu ne de böyle? Ha, bu da yok ki, buraya girdik. Açıq mən də çox şeyə burada hiç baxmamışam, bilmirəm heç. More Campbell, Rainbow Road, Push the Drive Talk. Aa, onu sonra yoxlayarıq. Deməli, burada belə bir şey var, özündən musiqi düzəldirsən. Ya bu hamısı əyləncəlidir. Əyləncəli proqramları var. Hələ də hər dəfə də yenilənir, yəni tez-tez. Eğlenceli programlar gelir. Bir de bayramlarla alakalı yeni şeyler gelir ne kadar. Yani böyle enteresan bir şeydi bu da. Başka ne var idi dostlar size demediğim? Easy Entry deyilen bir şey var burada. Burada görürsünüz, buraya Easy Entry'ye girirsen. Burada mesela şu hal hazırda Easy Entry'di. Easy Entry o deməkdir ki, mən maşından rahat çıxa bilim. Məsələn, öz adıma qoyanda burada basanda, türkü məsələ, maşının rulu bir də göstərsə, məsələn, Easy Entry-də sideni gedir arxaya, rul gedir qabağa ki, mən rahat maşından çıxa bilim. Və yaxud da ki, ayağım tormuza basan kimi, indi hal-hazırda remeni bağlamadığıma görə işə düşmədi. Bu beləncinə rul gəlir, sideni qalxır qabağa ki, mən hansı rahatdır, beləncinə idarə edə bilim maşını. Çox gözəldir yani. Hamısı yani insanlar üçün nəzərə alınıb ki, necə rahat olsun insanlara. Yani bu maşını idarə eləmək üçün. Musiqini dedim, nə qaldı deyilməyən. Bu qədər dostlar. Ola bilsin biraz uzun video oldu. Üzürlü sayın. Nəsə sualınız olsa videonun altında koment yazmağı. Əgər videonu bəyəndinizsə like və abunə olmağı unutmayın. Özünüzdən müğayət olun. Allah amanında. Karantinə riayət eləyin. Çalışın evdən bayıra. Azaz çıxın. Fərqi yoxdur hansı ölkədə qalırsınız. Biraz da səbir eləyək ki, bu qutarsın xətə bu yaya qədər. Bir istirahat eləyə bilik. Çağ gezə bilik. Adamın ürəyi partlayır evdə. Mən də sizinlə tamamilə razıyam bu baxımdan. Sadəcə əllərinizi tez-tez yuyun. Özünüzdən müğayət olun. Allah amanında qalın dostlar.